بسم الله الرحمن الرحيم وبه نستعين وهو الموفق والمعين. Həmişə olduğu kimi demişik ki, cümə günündə məhdəviyyət dərslərimiz olacaq. Allah Həzrət Peyğəmbər və Al Peyğəmbər hörmətinə İmam Zaman Aleyhissalatu Vesselam'ı zuhurun tezləşdirsin. İnşallah o Həzrətin gəlişi ilə yeryüzündə olan haqsızlıqlara son qoysun. Bugünkü dərsimizin mövzusu Həzrət Məhdi Aleyhisselam barədə olan hədisləri Əhl-i Sünnə mənbəyindən deyəcəyik. Yəni, keçən dəfə biz dedik ki, Həzrət Məhdi Aleyhisselam barədə nə kimi kitablar yazılmışdır, özdə Əhl-i Sünnə tərəfindən. Yəni, Əhl-i Sünnə alimləri bu barədə nə kimi kitablar yazmışlar. Bu barədə biz danışdıq və dedik ki, məhdəviyyət mövzusunda İmam Zaman Aleyhisselam barədə Əhl-i Sünnənin iki cürə kitabları var. Bir cürə kitablar var ki, ümumidir, yəni cürbəcür mövzulara toxunublar, yazıblar, eləcə də məhdəviyyət mövzusunda da yer boş qoymayıblar, yazıblar. Bir sıra kitablar da var ki, xüsusilə İmam Zaman Aleyhisselam barədə yazılıbdır Əhl-i Sünnə tərəfindən. İndi biz istəyirik Əhl-i Sünnənin lafı qədimi kitablarından, neçə əsrlər bundan qabaq, yəni hətta İmam Zaman Aleyhisselamın təvəllüdündən qabaq, dünyaya gəlməmişindən qabaq Peyğəmbərdən nəql etdiyi hədisləri siz üçün oxuyaq. Diqqət edin, Həzrət Məhdi Aleyhisselamın barəsində olan hədislər çoxdur Əhl-i Sünnə mənbəyində. Hicri qəməri tarixi ilə 126-cı ildə dünyaya gəlmiş, 211-ci ildə dünyadan getmiş demək, Əbdürrəzzaqın kitabı var. Əl-Müsənnəf adında kitabı var. Əbdürrəzzaq İmam Zaman Aleyhisselamın təvəllüdündən 44 il əvvəl olmuşdur. Yəni, 44 il əvvəl dünyadan getmişdir. Yəni, Həzrət Məhdi Aleyhisselamın hətta təvəllüdündən qabaq Peyğəmbərin bu barədə dediyi hədisləri gətirmişdir. Əl-Müsənnəf kitabında Əl-Cüz-ül-Hadi-Əşər 11-ci cilddə 371-ci səhifədə belə bir başlıq var. Babul-Məhdi, Əl-Məhdi bölməsi. Burada demək, hədis nömrəsi 20.769 nömrəli hədisdən başlamışdır və neçə dənə hədis gətirmişdir. Hədislərdən sizə oxuyacaq. Qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm, hədislərin sənədi də var, ancaq hədislər uzun olmasın deyə biz hədisin özünü oxuyuruq. Sizə ki, Peyğəmbər buyurdu ki, Bəlaun yusibu hədihil ümmə, bu ümmətmə bir müsibət baş verəcək, bəla gələcək. Həttə lə yəcidur rəculu məlcəən yəlcəu iləyhim minə zulm. Yeryüzündə elə zülmlər olacaq ki, bu ümmətdə insan bir sığınacaq, axtaracaq ki, ora sığınsın. Yəni, bu həddə zülm olacaq. Fəyəbəsullahu rəcülən min itrəti min əhli beyti, mənim itrətim, mənim əhli beytimdən bir kişini Allah göndərəcək. Allah taala göndərəcək. Fəyumləu bihil ardu qıstən kəməmulət zulmən və cəvra və onun vasitəsilə də yer üzəri yeryüzü, yer kürəsi ədalətlə dolacaq, necə ki, zülümlə dolmuşdur. Burada Peyğəmbər s.ə.v. Həzrət Məhdi ə.səlamdan elə bir şəxsi ki, Peyğəmbərin əhl-i beytindəndir. Yəni, onun nəsli, nəsəbi Peyğəmbərin əhl-i beytinə gedib çıxır. Bunun gəlməyindən və yeryüzünü ədalətlə dolduracağından xəbər verir. Əl-Müsənnəfu fil əhəditi vəl-əsər İbn-i Əbi Şeybə. İbn-i Əbi Şeybənin Əl-Müsənnəfu fil əhəditi vəl-əsər adına kitabı var. Bu, demək, Əl-Müsənnəfu Əbdürrəzzaq ki, vardı, bundan biraz sonra yaşamışdır. Yəni, eyni əsrdə yaşamışdır, ancaq il fərqi var, neçə il aralarında fərqi var. 7-ci cilddə, 512-ci səhifədə 37.638 nömrəli hədisdə yazır ki, Qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi buyurdu ki, yəkunu fi ümməti əl-məhdi, mənim ümmətimdə əl-məhdi olacaq, mənim ümmətimdə məhdi olacaq. Fəyəmləuha qistən, hədis uzundur, hədisin əsas hissəsini oxuyuram ki, fəyəmləuha, demək bu, yer üzünü dolduracaq qistən və ədlən, o yer üzünü, demək, ədalətlə dolduracaq. Kəmə mülət cəvran, necə ki yerizi, demək, zülümdən dolmuşdur.
وتعيش أمتي في زمانه عيشا لم تعشه قبل ذلك. Özə deyir ki, onun dövründə, Məhdinin dövründə mənim ümmətim elə bol rifah nemət içində yaşayacaq ki, ondan qabaq belə bir günü görməmişdir. Bunu Əl-Müsənnəf Vəl-Hədit Vəl-Əsar kitabında İbn Əbi Şeybə gətirmişdir. İbn Əbi Şeybə 235-ci ildə, yəni Hicri qəmər tarixi ilə 235-ci ildə dünyasını dəyişmişdir. Əbdürrəzzaq ki, onun kitabı Əl-Müsənnəf idi, o 211-ci ildə dünyasını dəyişmişdir. Yəni aralarında bir neçə il fərq var. Diqqət eləyin. Bu həmin kitabda, yəni Əl-Müsənnəf Vəl-Hədit Vəl-Əsar kitabındakı hədisin birini oxuduq. 37639 nömrəli hədisdə yazır ki, gətirir peyğəmbərdən ki, yaxrucu rəculun min əhli bəyti. Peyğəmbər bu ki, mənim əhli bəytimdən olan bir şəxs qiyam edəcək. 37444 nömrəli hədisdə yazır ki, əl-məhdi minnə əhli bəyt. Mehdi biz əhli bəytdəndir. 37648 nömrəli hədisdə yazır ki, ləu ləm yəbqa minəd-dəhr illə yəumun vahid, ləbəəsəllahu rəculan min əhli bəyti. Yəmləvhə ədilən kəməmulət cəvra. Deyir ki, əgər dünyanın bu yaranışın ömrü qalmasa, qutarsa, əgər bir gün ömrü qalsa, həmin gündə Allah da həmin mənim əhl-i beytimdən olan bir şəxsi göndərəcək, yer üzünü ədalətlə dolduracaq. 37653 nömrəli hədisdə isə gətirmişdir ki, fətən nəsə əl-məhdiyə. Bu hədisdə çox uzun hədisdir ki, Peyğəmbər hədisin bir hissəsində buyurur ki, Məhdi gələcək insanların yanına və huvə yəmləul ərdə qistən və ədlə, o yeryüzünü ədalətlə dolduracaq. Və təxrücül ərdu nəbətəhə və tuxrücül ərdu nəbətəhə və tümtürü səməl mətərəhə, yer kürəsi öz bitkilərini, bərəkətlərini, xeyrini çıxaracaq, göydə öz yağışını nazil edəcək. Və tunəamu ümməti fi viləyətihi nəmətən ləm tunəamhə qatdu. Mənim ümmətim onun dövründə elə bir nemətləri əldə eləyəcəklər ki, ondan qabaq heç vaxt onu əldə eləməmişlər. Diqqət eləyin. Hicri qəməri tarixi ilə 275-ci ildə, yəni İmam Zaman əleyhissalamın təvəllüdündən təqribən 20 il sonra dünyasını dəyişmiş Əbu Davud Süleyman ibn Əşəs Təcistani. Sünnə Əbi Davud adında bir məşhur sünnə kitabı var, məcmuəsi vardır. 6-cı cilddə, 202-ci səhifədə, 602-ci cilddə, demək, 202-ci səhifədə, 341-ci səhifədə 42083 nömrəli hədis var. 4283. Demək, 6-cı cild 341-ci səhifə 4283-cü hədisdə yazır Peyğəmbərdən hədis gətirir ki, "Ləu ləm yəbqə minəd-dəhr illə yəumun vahid, ləbəəsəllahu əzzə və cəllə rəculən min əhli bəyti yəmləvhə ədlən kəmamülət cəvrə." Əgər bu dünyanın, bu dəhrin zamanın ömrü qurtarsa, bir gün qalsa, Allah Taala həmin gündə mənim əhl-i beytimdən bir şəxsi göndərəcək, o yer kürəsini ədalətlə dolduracaq, necə ki, zülmlə dolmuşdur. Sonra aşağıda haşiyədə yazır ki, sətr altı izahda yazır ki, İsnaduhu sahihun, hədisin sənədi tam səhih və doğrudur. 4284 nömrəli hədisdə isə gətirir, Ümmü Sələmədən gətirir ki, Səmiətü Rasulallah sallallahu aleyhi və aleyhi və səlləm, Həzrət Peyğəmbərdən eşitdim, Ümmü Sələmə deyir ki, mən Peyğəmbərdən eşitdim, Yaqulu Peyğəmbər belə deyirdi, Əl-Məhdi min itrəti min vuldi Fatımə, Məhdi mənim itrətimdən, əhl-i beytimdəndir, Fatımənin övlətlərindəndir. 4285 nömrəli hədisdə Həzrət Məhdi əleyhissalamın artıq xüsusiyyətlərin sayır. Eləcə də Sünəni Tirmizidə Əl-Camiul Kəbir Hafiz Əbu İsa Muhammed ibn İsa Tirmizi, Sünəni Tirmizi adında bunun məşhur sünnəsi var. Əl-Mücəllədür Rabi 4-cü cilddə 52-ci bölmədə, bölmənin adı belədir. Bəbu məcə fil məhdi, Həzrət Məhdi əleyhissalam barədə gələn hədislər 84-cü səhifədə 2230 nömrəli hədisdə yazır ki, qalə Rəsulullah sallallahu aleyhi və səlləm Peyğəmbər buyurdu ki, lə təzhəbu dünya yəmlikul ərəbə rəculun min əhli beytidir. Bu dünyanın ömrü qutarmaz, aradan getməz, o vaxta qədər ki, mənim demək
əhl-i beytindən olan bir şəxs bu ərəblərə hakimiyyət eləyər, bunların rəhbəri olar. Yuvati u ismi, ismuhu ismi, onun adı mənim adımdandır, Peyğəmbər buyurur. Sənədində də, hədisin sənədində gətirir ki, hada hədithun, həsənun, səhiyun, hədis səhi hədisdir. Diqqət edin, 2231 nömrəli hədisdə də gətirir, deyir bu hədis səhi hədisdir. Əhl-i sünnənin, bunlar hamısı əhl-i sünnə mənbəyidir. Hələ biz öz mənbəyimizə keçməmişik. Əhl-i sünnənin Əl-Fitən adında kitabı var. Hafiz Əbu Abdullah Nuim bin Humad Əl-Müruzi. Bu da 288-ci ildə dünyasını dəyişmişdir. Yəni, İmam Zamar əleyhisselam ki, Hicri qəməri tarixi ilə 255-ci ildə dünyaya gəlmişdir. Bu şəxs 288-ci ildə dünyadan getmişdir. Yəni, İmam Zamar əleyhisselamın dövründə yaşamışdır. Demək, Əl-Fitən adında kitabı var. Əl-Fitən kitabında 368-ci səhifədən İsmul Məhdi yazır ki, Həzrət Məhdi əleyhisselamın adı. Min həştəd nömrəli hədisdə Peyğəmbərdən hədis yazır, gətirir ki, İsmul Məhdi ismi, Həzrət Məhdinin adı mənim adımdır. Sonra 368-ci səhifədə Nisbətul Məhdi, Həzrət Məhdi əleyhissalamın nəsəbi və nisbəti barədə, yəni kimin övladlarının olacaq. Qutadə deyir ki, mən Səid ibn Müsəyyibə dedim ki, Əl-Məhdi haqqun huvə, Həzrət Məhdi ki, gələcək bu haqdır. Qalə haqqun, dedi, bəli, bu haqdır, baş verəcək, gələcək. Fəmin mən huvə, dedim, o kimlər olacaq, yəni hansı tayfadan olacaq? Qalə min Qureyş, dedi, Qureyş tayfasından olacaq. Dedim, Qureyş, axı Qureyş də özü böyük tayfadır, da neçə şaxələrə bölünürdü. Dedim, Qureyşin hansı şaxəsindən? Dedi, min Bəni Haşim, Bəni Haşim nə olacaq? Dedim, Bəni Haşimin hansı, demək, nəslindən? Dedim, min Bəni Əbdülmütəllib, Əbdülmütəllibin nəslindən. Dedim, Əbdülmütəllibin hansı övladlarından olacaq? Dedi ki, min Vuldi Fatimə, Fatimənin övladlarından. Əl-Fitən kitabında 179-cu səhifədən 415-ci səhifəyə qədər İmam Zamar əleyhissalam barədə nə istəsən var, yəni Həzrətin zuhurundan qabaq, Həzrətin zuhur ərəfəsində, Həzrətin köməkçiləri, Həzrətin hətta zahiri siması, inşallah biz bu vədə danışacaq, yəni üzü necədir, burnu necədir, Həzrətin vücudu necədir, Həzrətin zuhurundan sonra nələr baş verəcək, bütün mövzular haqqında danışmışdır. Eləcə də Kənzül-Ummal kitabında Əlauddin Müttəqi Hindi yazmışdır bu kitabı. 975-ci Hicri qəməri tarixi ilə 975-ci ilin alimlərindəndir. Demək, 261-ci səhifədə Kənzül-Ummal kitabında 14-cü cilddə 261-ci səhifədə bir bölmə var. Xurucul Məhdi, Həzrət Məhdinin qiyamı, zuhuru. 38662 nömrəli hədisdə yazır ki, Əl-Məhdi min itrəti min vüldü Fatimə, Məhdi mənim itrətimdən, Fatimənin övlətlərindandır. Bundan başqa da çoxlu hədislərimiz var. Yəni, biz hədislərin çoxun oxuya bilmədik. Əhl-i sünnə mənbəyində Həzrət Məhdi əleyhissalam barədə, hətta onun nəsəbi, xüsusiyyətləri, kimin övladı olacaq, hansı nəsildən olacaq, bu barədə çoxlu hədislər var və Həzrət Məhdi əleyhissalamın gəlişini, bu onu göstərir ki, Həzrət Məhdi əleyhissalamın gəlişi mütləqdir, yəni mütləq gələcək, hətta kimin nəslindəndir, onu da açıqlayır bizim üçün. Biz inşallah dərslərin, demək ki, gedişatında, əhlüsünnə mənbəyindən, öz mənbəyimizdə inşallah bu adə danışacağıq. Mən sizinlə sağollaşıram və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.